öz hesabımızı bir iki dəfə düzəltdirmişik. Heç kim baxmır. İcra hakimiyyətinə demişik, onlar da baxmır. Heç kim baxmır. Bərdə şəhəri Gəncə küçəsində yaşayan bir neçə nəfər sakin yağış yağan zaman yolların keçilməz hala düşməsindən şikayətçidir. Onlar deyir ki, imkanları olmadığı üçün öz büdcələri ilə yolları abadlaşdıra bilmirlər. Sakinlərin sözlərinə görə icra hakimiyyətinə dəfələrlə müraciət etsələr də nəticəsi olmayıb. Şikayətçilər iddia edir ki, problemlərini sosial şəbəkədə işıqlandırdıqları üçün icra nümayəndələri onlara hədə qorxu gəlir. Mən Bayramov Yoxan Həsənoğlu, Bərdə rayonunun Gəncə küçəsində yaşayıram. Bu küçə bizim küçəmiz, qardaş. Xahiş edirəm, icra hakimiyyətindən, xahiş edirəm, bir qrad yerdən zaten göndərsin buranı düzəsinlər. Olmaz belə, məktəbə gedən uşaqların ayağa batır, məktəb yoludur. Bax, ora 6 nümralı məktəbdir. Bura bizim evdir. Olmaz axı belə, qardaş. Buna bir əncam çəkək. Xahiş edirəm. Küçədə yaşayırıq. Elə əvvəldən bu küçənin aqibəti belə olubdur. Bəli. Neçə illərdir cibimizdən pul qoyub bu küçəni düzəltdiririk. Bəli. İndi sanki mən pensiyalıram, o pensiyalıram. Amma elə ailə var ki, lapatqa ilə iş görür, nə bilim, bir toy küçə satır evinə 5 manat pul gətirir. O nətər pul qoysun, küçəni düzəltdirsin. Bunu aidiyyəti qurumlara da demişik, neçə sayda demişik, yazıb göndəriblər. Yəni o sayda işçilərinə də icranın bir işçisi hədə göndərir ki, gözlərini qarşısına taş sahibi gətirsinlər. Yəni aqibətləri elə olar, çəkib qoymayın. Belə bir hədə göndər. Bax, nəm çəkir, bax, çək xarş elə. Gir hələ evdə, evdə düşəsə suya. Evdə hələ evdə, nəm çəkir, sabah o qarı tutanda insan nümayəndəsi gəlib, bunu düzətdirəcək, heç hələ yolu düzətdirəcək, mən barı düzətdirəcək. Xarş elə, bax, ciddi ölçü götürəsiniz. İki ildə burada yaşayırıq, 40 ildə bax. Bəli. Burada yoldan keçə bilmirik. Bəli. Bu vəziyyətdədir. Bir ölçü götürsünlər də. Xahiş eləyirik, bir ölçü götürsünlər. Ya. İcra hakimiyyətləri. Mən neçə ildir burada yaşayıram. Mənim evim qabağı həmişə belə olub. Bu yağışın suyun hesabını mənim barım tökülür. Bütün gün mənim məhrəmə axır, qapıma axır. Buna bir əncam çəkiləcək, yoxsa yox. Nə qədər olacaq, bax, belə bir vəziyyət. Öz hesabımızı bir iki dəfə düzəltdirmişik. Heç kim baxmır. İcra hakimiyyətinə demişik, onlar da baxmır. Heç kim baxmır. Evə girə bilmirik. Uşaq dərsə gedir, qalır qapının ağzında. Nə dərsdən evə gələ bilir, nə evdən dərsə gedə bilir. Buna bir əncam çəkir. Heç bir yer bu vəziyyətdə deyil, heç bir küçə bu vəziyyətdə deyil. Xahiş eləyirik, icra hakimiyyəti bir ölçü götürsün də, yazığıq, köməklik göstərsin. Biz də xahamız xahiş eləyirik, bir böyüklük eləsin, bu küçəni düzəltdirsin. Xahiş eləyirik, bu küçəni düzəltdirsinlər. Özümüzün gücümüz çatmır, cibimizin hesabı yoxdur, gətirək oranı düzəltdirsin. Heç olmasa onlar düzəltdirsin. Rahim müəllim, xahiş eləyirik, bir ölçü götürəsiniz. Bu yolumuzu düzəltdirəsiniz. Hörmətli Rahim müəllim, sizdən çox-çox xahiş eləyirik. Ta bizim ayrı adama deməyə bir adam tapırıq ki, deyək ki, gəlin bu küçəni. Hamısına demişik, indi sizdən xahiş eləyirik, bir böyüklük eləyin.